Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanmaması müxtəlif ehtimalların ortaya çıxmasına səbəb olub. Bəzi mütəxəssislər hesab edirlər ki, Rusiya tərəflərin konflikti bir dəfəlik həll etməsində maraqlı olmadığı üçün müharibəyə son qoyacaq yekun sazişin imzalanması yubanır. Bəs görəsən, doğrudan mı Rusiya regionda sülh və sabitliyin təmin olunmasında maraqlı deyil? Axaras Yeni Sabah Aza istinadən xəbər verir ki, mövzu barədə danışan Qlobal və Regional Təhlükəsizlik Problemləri Mərkəzinin rəhbəri politoloq Qabil Hüseynli Rusiyanın artıq destruktiv rol oynamağa başladığını vurğulayıb. Stat. Onsuz da Rusiya əvvəldən Ermənistanın tərəfində. Ermənistanı Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı üzrə partnyoru, ən başlıca isə özünün forpostu kimi görərək ona kömək edirdi. İndi isə Azərbaycanın qələbəsi, Türkiyənin Azərbaycanın yanında olması Rusiyanı xeyli çaşdırır. Həm də anti-Azərbaycan mövqeli siyasət yürütməyə sövq edir. Bəli, Minsk qrupunu dirçəltməyə də cəhd edən də, sərhədlərin müəyyənləşməsinə mane olan da Rusiyadır. Ermənistanı bu məsələlərdə əməkdaşlığa getməyə qoymur. Professor hesab edir ki, əgər bölgədə problem varsa, deməli orada Rusiya var. Stat. Orada Rusiyanın iştirakı təmin edilir. Bu nöqtəyi nəzərdən bugün Paşinyan hökuməti Rusiyadan daha çox asılıdır. Rusiyanın sifarişlərini daha çox yerinə yetirir. Rusiyanın bir sözü ilə bölgədə sülh prosesi həyata keçirilə bilər. Lakin Rusiya sülh prosesini ləngitməklə həm Azərbaycanı, həm də Ermənistanı özündən asılı vəziyyətdə saxlayır, xüsusilə də Azərbaycanı. Çünki başa düşür ki, Azərbaycan qüdrətli bir dövlətdir. Türkiyə ilə əməkdaşlıq qurub. Türk dövlətlərinin yaxın iş birliyinin yaradılmasında mühüm rol oynayır. Həm Turan, həm Cənubi Qafqazdan çıxmaq qorxusu, həm də ki, Türkiyə və Azərbaycanın sürətli inkişafı, bölgədə müəyyən edici mövqeyə malik olması Rusiyana ürküdür. Rusiya da öz növbəsində Ermənistan vasitəsilə bu proseslərə mane olmaq istəyir. Statın sonu.